Təhsil Nazirliyi ilə Asan Xidmət orta məktəbin 9-11-ci siniflərində təhsil alan şagirdlərə şəxsiyyət vəsiqəsinin verilməsi ilə bağlı layihəyə start verib. Artıq paytaxtın bir neçə rayonundakı orta məktəblərdə bu layihə həyata keçirilir. Məqsəd uşaqların, hər bir uşağın şəxsiyyət vəsiqəsi ilə təmin olunmasıdır. Bunun da öz növbəsində üstünlüyü ondan ibarətdir ki, şəxsiyyət vəsiqəsi əsasında yaradılan Təhsil Nazirliyinin məlumat bazası daha təkmil xarakter daşıyır və şagird gələcəkdə onun haqqında məlumat bazasında olan məlumatlar şəxsiyyət vəsiqəsi əsasında doldurulanda uşaq bu məktəbdən digər məktəbə keçid eləyəndə həm biz onu izləyə bilirik, vaxtında statistik məlumatları daha dəqiq əldə edə bilirik.